な見えますかこれ。Təhsil sistemi 6 yaşından 15 yaşına qədər təhsil icbaridir və bu icbar deməli şimal tərəfdə Hokkaido adası yerləşir. Məktəbdə məktəb dərslərindən sonra işte kyushoku klasda birlikdə yeyirik. Və dövlət yuxarı sinif məktəbləri 3 il təşkil edir. Yəni この下にある3つの料理、これは魚はほとんど片付けも子供たちで行う。あ、ウードメディゲメクレナハズ。はい。パワーマーパクラル、ちょっと、おのげるボーラーのネティジェスね。それから授業の他にも、はい、で、また塾に通う。Yaponiya səfirliyi Azərbaycana Yaponiya ilə tanış etmə məqsədi ilə əsasən Bakıda müxtəlif tədbirlər keçirmişdi. Bu gün isə biz ilk dəfə bölgələrə üz tutduq və Şəkidə şagirdləri ölkəmiz barədə məlumatlandırdıq. Sabah İsmailda növbəti belə tədbirimiz baş tutacaq və Azərbaycanın başqa şəhərlərinə də səfərlərimiz nəzərdə tutulub.